Salam Gəlmət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Belə görünür ki, həm İlham Əliyev, həm də Avropadakı beynəlxalq təşkilatlar demək olar ki, bu qarşıdurma ritorikasından imtina etmirlər. Əlbəttə, çox təəssüfləndiricidir, paradoksaldır, gözlənilməzdir, qeyri-normaldır ki, bir ölkənin rəhbəri başqa beynəlxalq gücləri güyə hədələyirmiş kimi onlara deyir ki, siz mənim hansısa tələbimi yerinə yetirməsəz, mən öz ölkəmin vətəndaşlarına daha dözülməz şərait yaradacam. Nəyə görə bunu belə mən qiymətləndirirəm? Çünki prinsip etibarilə Azərbaycanın Avropa Şurasından çıxmağı çox şey dəyişmir Azərbaycan üçün. Avropa Şurası ümumiyyətlə o beynəlxalq təşkilatdır ki, o demokratiya, insan haqları, qanunun aliliyini Avropa məkanında yaymağa dövlətlərə kömək edir. Azərbaycan bu köməkdən neçə müddətdə imtina edib? Yəni bizim artıq de facto biz neçə illərdir ki, Avropa Şurasının üzvü deyilik. Bu yaxınlarda artıq Avropa Şurası rəsmiləri də açıq dedilər ki, bizim üzvümüz olan 46 ölkənin arasında Avropa Şurasının qaydalarına əməl etməyə tək dövlət Azərbaycandır. Yəni Azərbaycan de facto özünü onsuz da Avropa Şurasından kənarda qoyub, Avropa Şurasının demokratikləşmə, insan haqlarının təmini ilə bağlı köməyinə Azərbaycan hakimiyyətinin ehtiyacı yoxdur. Çünki Azərbaycan hakimiyyəti hətta avtoritarizmlə də kifayətlənməyib, avtoritarizmdən də totalitarizmə keçmək istəyir. Amma burada önəmli olan Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasından çıxmalıdır. Bu da belə deyək də, həddindən artıq taliyə yüklü məsələ deyil. Çox təəssüf ki, Azərbaycanda vəkillik institutu da zəif inkişaf elədiyinə görə, insanlar da öz hüquqlarını bilmədiyinə görə, əslində ölkədə yüz minlərlə insanın hüququ pozulur, ancaq yalnız bir neçə min adam ölkədə heç yerdə ədalət tapmayanda müraciət edir Avropa İnsan Hüquqları Məhkəməsinə, 5-7 ildən sonra haqqını oradan alır, müəyyən mənəvi təsəlli olur, həm də hüquqlarının pozulmağına görə dövlətdən nəhayət sonda kompensasiya alır. Yəni bu da bir neçə min insanın hüquqlarının qismən kompensasiya olunmağından gedir. Yəni onsuz da prinsip ki, Azərbaycan xalqı keçinə bilər. Əgər mütləq əksəriyyətin hüquqlarına onsuz da heç yerdə qiymət verilmirsə, o bir neçə min insan ki, Avropa Məhkəməsi vasitəsilə hüquqlarını qismən də olsa, gec də olsa təmin edir, onsuz da Azərbaycan xalqı dəhşətli bir fəlakətə düşməz. Amma söhbət burada niyyətdən gedir. Baxın. Deməli, ölkədə ədalət mühakiməsi adına heç nə qalmayıb. İnsanlar heç yerdə ədalət, hüquq tapa bilmirlər. Ancaq gedib Avropa məhkəməsindən kim ora müraciət edirsə, 90 neçə faizi qalib gəlir Azərbaycan hakimiyyətinə. Çünki ölkədə məhkəmə hakimiyyəti məhv olub. İndi İlham Əliyev əslində bizə, dünyaya deyir ki, siz mənim təyin etdiyim o saxta deputatların mandatını Avropa Şurası Parlament Assambleyasında tanımasaz, mən bu bir neçə min cəfakeş insanın da haqqının tanınma mexanizmini qapadacam. Qoy, bunların da haqqı tanınmasın. Baxın, deməli ki, güya beynəlxalq təşkilatlara, belə deyək də, qəzəblənir, ona sanksiya tətbiq edir, amma itirən kim? Azərbaycan xalqı. Həddindən artıq paradoksal və əslində rejimin mahiyyətini nümayiş etdirən bir hadisədir və bir daha bizə göstərir ki, İlham Əliyevin rəhbərliyi elədiyi bu hakimiyyət Azərbaycan xalqı üçün yox, xalqa xidmət etmək üçün yox, ona qarşı fəaliyyət göstərmək, onun hüquqlarını məhdudlaşdırmaq üçün qurulmuş bir hakimiyyətdir. İndi isə biz bu sualın digər məqamlarına toxunaq. Bilirsiniz, əgər Azərbaycan hakimiyyəti ilə Avropa Şurasının arasındakı bu qarşıdurma yalnız Avropa Şurası və rejim arasında olsaydı, Azərbaycan hakimiyyəti çox şey itirməzdi bundan və həqiqətən də İlham Əliyevin dediyi kimi Avropa Şurasından da çıxardı, Avropa Şurasında başqa bir mexanizmi yoxdur Azərbaycana təsir eləməyə. Amma mənim inamım bundan ibarətdir ki, Avropa Şurasının Azərbaycana tətbiq etdiyi bu sanksiya, yeri gəlmişəm, bizim Azərbaycan nümayəndə heyətinin daha doğrusu, mandatının tanınmaması sanksiyadır məhz. İqtisadi sanksiya deyil, siyasi sanksiyadır. Bütün dünyada Azərbaycandakı hakimiyyəti rüsva etməkdir ki, siz hüquq tanımırsınız və bizim başqa çarəmiz qalmır sizin mandatınızı tanımamaqdan başqa. Deməli, bu sanksiya mənim müşahidəmə görə kollektiv qərbin birlikdə siyasi xəttidir. Baxın, biz son vaxtlarda baş vermiş hadisələrə və açıqlamalara bir nəzər salaq.
Demək, ABŞ dövlət katibinin köməkçisi O'Brien açıqlama verir ki, Xəzər sahillərindən Mərkəzi Asiya qədər bir sıra avtoritar rejimlər Rusiya ilə ABŞ'ın arasında oyun oynayır, öz qaydaları ilə idarə edirlər və istəyirlər ki, öz qaydaları ilə bundan sonra da davam eləsinlər. Bu avtoritar rejimlərin həmin bu oyun oynamaqları həm xalqların maraqlarına ziddir, həm də ABŞ'ın öz milli təhlükəsizliyinə ziddir. Çox açıq şəkildə Xəzər sahilində və Mərkəzi Asiyadakı avtoritar rejimlərə mesaj verilir. Verilirmi? ABŞ Senatında Xarici Əlaqələr Komitəsinin sədri Ben Cardin çox açıq şəkildə açıqlama yayıb Azərbaycanda müxalifətçilərə, jurnalistlərə qarşı repressiyaların dayandırılmasını tələb edir. Belə bir çağırış edir ki, COP29-u öz ölkəsində keçirən bir hökumət belə bir repressiyaya icazə verməməlidir. Yeri gəlmişkən, bu COP29, yəni bu BMT-nin iqlim dəyişikliyi sammitinin Azərbaycanda keçirilməsinin indidən xatırlanması da onun mesajıdır ki, həmin o sammitin boykotu da gələ bilər gündəmdə. Yəni bu qədər repressiya şəraitində sən bütün dünya liderlərini Bakıya toplaya bilməzsən. Bunun da mesajı verilir. Baxaq Avropa Birliyi istiqamətinə. Avropa Birliyindən demək, əvvəlcə buradakı səfir Peter Mikhalko açıqlama verir və açıq ifadə edir ki, burada məhkəmələrdə baş verənlərdən, bu siyasi həbslərdən dəhşətə gəlmişəm. Baxın, nə qədər bir mənalı şəkildə bir mövqe ifadə olunur. Və ardınca Avropa Birliyinin xarici siyasət üzrə baş sözçüsü Peter Stano açıqlama verir ki, Avropa İttifaqı ilə Azərbaycan arasındakı münasibətlərin əsas təməl prinsipi insan hüquqları və demokratiyaya önəm verilməsidir. Baxın, Avropa Birliyində mövqeyi ortalıqdadır mı? ABŞ-ın da həm Senatın, həm Dövlət Departamentinin mövqeyi ortalıqdadır mı? Biraz da əvvələ gedək. Hələ sentyabr ayının 14-də, yeri gəlmişim, bu çox önəmlidir. 2023-cü il sentyabrın 14-də Avropa Parlamenti Azərbaycanla bağlı qətnamə qəbul edib. Yəni, Azərbaycanın 19-20 sentyabrda Xankəndində ətrafında keçirdiyi antiterror əməliyyatından qabaq bu qətnamə qəbul edilir. Bu çox önəmlidir. Çünki Azərbaycan hakimiyyəti hər cür manipulyasiya edir ki, güya heç kimi insan haqları demokratiya maraqlandırmır. Azərbaycan hakimiyyətinə qarşı baskılar yalnız Qarabağdakı əməliyyatla bağlıdır. Baxın fakta. 14 sentyabrda Azərbaycanla bağlı Qubad İbadoğlu və Azərbaycandakı siyasi məhbusların qeyd şərtsiz azad olunması tələbi ilə Avropa Parlamenti qətnamə qəbul edir. Həmin qətnaməsində təkcə siyasi məhbuslara azadlıq tələb eləmir. Sərbəst toplaşma azadlığı tələb edir. Media azadlığı tələb edir. Avropa Birliyi hökumətindən tələb edir ki, Azərbaycan bu demokratikləşmə tələblərini həyata keçirməsə, siyasi məhbusların hamısını azad eləməsə, onunla heç bir saziş imzalana bilməz. Bunu nə zaman Avropa Parlamenti qəbul edir? 14 sentyabrda, unutmayaq bunu. Beləliklə, biz görürük ki, Qərbin iki nəhəng təşkilatı, ABŞ kimi qüdrətli dövlət və Avropa Birliyi insan haqları və demokratiya ilə bağlı tələblərini Azərbaycana sərtləşdirirlər. Və sonra biz baxırıq Avropa Şurasında baş verənlərə. Avropa Şurasında, baxın, Azərbaycanla bağlı, Azərbaycan nümayəndə heyətinin mandatının tanımamaqla bağlı təşəbbüsü kim qaldırır? Sonradan da bu qərarı kim izah edir? Məhz Almaniyanın Aşpadakı nümayəndə heyətinin rəhbəri Şvabi. Deməli, Almaniya da girir dövriyəyə. Nəyə görə məhz Şvabi bu məsələləri qaldırır? Əvvəla mən demək istəyirəm ki, bu adamla bağlı, mən ilk dəfə bu adamı qiyabı tanımışam, 2020-ci ildə, deməli, yay aylarında Xalq Cəbhəsinə qarşı böyük bir repressiya başlanmışdı. Yadınızda var, Qarabağ mitingi ilə bağlı Xalq Cəbhəsindən 50 nəfərdən artıq adam saxlanılmışdı. Müvəqqəti həbs olunan oldu, 17 nəfərinə cinayət işi açıldı. Bax, o zaman mən Frank Şvabi'nin bu repressiyalara etirazını görmüşdü. Yəni, insan hüquqları ilə bağlı insanın həssasiyyəti var. Və indi o təşəbbüsü irəli sürür və çox açıq mətinlə açıqlama verir ki, söhbət Qarabağdan getmir. Heç mən bu xarici siyasət məsələlərinə qarışmıram da. Söhbət insan hüquqlarından, demokratikləşmədən, qanun aliliyindən gedir. Və xüsusən də Almaniyanın bu təşəbbüslə, Almaniya nümayəndə heyətinin çıxış eləməsi
Azərbaycan hakimiyyətinin o belə deyək informasiya manipulyasiyasında çətinləşdirir. Çünki Azərbaycan hakimiyyəti axı hər vəzlə çalışır xalqımıza izah eləməyə ki, burada insan haqları söhbəti yoxdur. Nə olsun ki, mən 258 nəfər günahsız insanı şərliyib həbs eləmişəm. Nə olsun ki, bütün fundamental azadlıqları məhdudlaşdırmışam. Bu dünyada heç kimi narahat eləmir. Sadəcə biz Qarabağda suverenliyimizi bərpa elədiyimizə görə bunu eləyirlər. Axı Almaniyaya necə demək olar ki, o erməni lobbisinin təsiri altında Azərbaycanla bağlı hansısa bir qərar verir. Almaniya növbəti dəfə xatırladıram. 2015-ci ildə Azərbaycan torpaqlarının 20% işğal altında olanda parlament səviyyəsində Qarabağ və ətrafındakı rayonların Ermənistan tərəfindən işğal edildiyini parlamentin qətnaməsi ilə təsbit eləmiş bir dövlətdir və həmin ərazilərin qeyd şərtsiz azad olunmasını tələb eləmiş bir dövlətdir və hətta Ermənistandan qovulmuş 250 min nəfər azərbaycanlının Ermənistana qaytarılmasını tələb eləyən bir dövlətdir. Baxın, Türkiyədən başqa bu səviyyəli Azərbaycana o ağır zamanlarda dəstək verən ikinci bir dövlət olmuyor. Və bu gündə ümumiyyətlə Almaniya o az sayılı dövlətlərdəndir ki, oradakı erməni lobbisindən danışmaq çətindir. Əksinə, Azərbaycan hakimiyyətinin güya lobbiçiləri olub, indi bu barədə bəlkə biraz sonra danışaram, onlar da nə eləyiblər? Pul veriblər hökumətin, demək, insan haqları pozuntularına kartlaş almaq üçün istifadə ediblər. Qarabağ üçün istifadə eləmiyiblər ki, Azərbaycan hakimiyyəti Almaniyadakı lobbiçilərindən. Deməli, indi Almaniyanın da bu prosesdə öncül bir təşəbbüslə çıxış eləməsi, Avropa İttifaqı və ABŞ kimi böyük güc mərkəzlərinin Azərbaycan hakimiyyətindən demokratikləşmə, xüsusilə də siyasi məhbuslarla bağlı açıq tələblər irəli sürməsi onu göstərir ki, bu artıq kollektiv qərbin ümumi iradəsidir. Bilirsiniz, kollektiv qərbin ümumi iradəsidirsə, burada Azərbaycan hakimiyyəti Avropa Şurasından çıxmaqla özünü bu sanksiyalardan qoruya bilməz. Çünki onsuz əsas sanksiyaları Avropa Şurası vermir ki, Avropa Şurasının elə verə biləcəyi ən böyük sanksiya bu idi. Azərbaycan nümayəndəyətinin mandatını tanımamaq. Bundan sonrakı sanksiyalar, əgər Azərbaycan hakimiyyəti nəticə çıxarmaq əvəzinə bu konfrontasiya ritorikasını davam eləyəcəksə, o zaman əlbəttə ki, beynəlxalq təşkilatların əlində çox sayılı mexanizmlər var. Yəni, əgər Azərbaycan hakimiyyətində kimlərsə düşünürsə ki, Avropa Şurasından çıxandan sonra artıq o kollektiv qərbin əli çatmayacaq Azərbaycana hansısa bir təsir göstərməyə, bu çox sadəlöv bir yanaşmadır. Uzaq Venezuela, heç bir Avropa Şurasının təbii ki, üzvülüyündən danışmaq olmaz. Amma nə oldu? Venezuela kütləvi şəkildə insan haqlarını pozdu və ona qarşı çox ağır iqtisadi sanksiyalar qoyuldu. 232 milyard dollarlıq neft satışının qabağı alındı. 30 milyard Mərkəzi Bankın rezervlərinə həbs qoyuldu. Və bundan sonra Venezuelanın prezidenti razılaşdı ki, yaxşı mən ilin axırına demokratik seçki keçirməyə razıyam. Yaxud, məsələn, indi Azərbaycan başlayıb Belarus yolu getməyə də. Azərbaycandan qabaq bu yolu axıra qədər Belarus da gedib, Rusiya da gedib. Bəli, onlar indi Avropa Şurasının üzvü deyirlər. Amma bu onları minlərlə sanksiyadan xilas elədi. Avropa Şurasından çıxmısan da. Sanksiyanı verən onsuz da Avropa İttifaqıdır. ABŞ-dır. Dünyanın hər yerinə əlləri çatır. Şimali Koreya hara, Avropa hara. Onun təbii ki, Avropa Şurasının üzvülüyündən söhbət gedə bilməz. Amma üzərində nə qədər sərt beynəlxalq sanksiyalar var. Yəni, bu primitiv yanaşmadır ki, güya bu beynəlxalq təşkilatların o sanksiyalarından, təziqlərindən, qurtarmaqdan ötürü Azərbaycan hakimiyyəti çıxacaq Avropa Şurasından, ondan sonra sizinki sizdə, bizimki bizdə, biz sizi tanımırıq, siz bizi tanımırsınız, elə şey yoxdur. Dünya qloballaşıb, həddindən artıq çox saylı beynəlxalq mexanizmlər var. BMT-nin İnsan Hüquqları Şurasından tutmuş Beynəlxalq Cinayət Məhkəməsinə qədər. O qədər beynəlxalq mexanizmlər var ki, fundamental hüquqları pozan, öz xalqlarına zülm eləyən insanlara, siyasətçilərə, dövlət xadimlərinə qarşı həddindən artıq çox sayılı belə mexanizmlər var. Ona görə də, əgər Azərbaycan hakimiyyəti çox güman ki, bilef eləyir, qorxuzmaq istəyir. Ki, kimlərsə düşünsün ki, onsuz da problemimiz çoxdur, Ukraynada belə problem var, yaxın şərqdə belə problem var, Azərbaycanla da dərinləşdirməyə konfrontasiyanı. Belə bir düşüncədə ola bilər, demək,
Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev özü də bu fikirdə ola bilər. Amma mənə elə gəlir ki, artıq həmin o kollektiv qərbin Azərbaycanla əməkdaşlıqda itirə biləcəyi bir şey qalmayıb. Yəni Azərbaycan hakimiyyəti nümayiş elətdirir ki, o günü gündən Rusiyaya yaxınlaşır, geopolitik olaraq Rusiyanı seçir. Bir mənalı şəkildə anti-qərb ritorikası Azərbaycan hakimiyyətində hökm sürür. Azərbaycan hakimiyyətindən qidalanan televiziyalar, medialar hamısı bir mənalı şəkildə anti-qərb ritorikasına köklənib. Dünyanın harada bir negatif, avtoritar rejimi varsa Azərbaycan hakimiyyəti tapıb onlarla əməkdaşlıq edir. Ona görə də yəqin ki, gözləmək olar ki, nəhayət belə deyək də, o səbir kasası artıq daşıb. Ona görə də hesab eləmirəm ki, indi Azərbaycan hakimiyyətinin seçdiyi bu demək yol, konfrontasiya yolu ona hansısa bir fayda verə bilər. Qaldı ki, Azərbaycan hakimiyyətinin belə bir ümidləri var idi ki, hardasa demək Azərbaycanın güya qərbin Azərbaycandan asıllığı ilə bağlı, Azərbaycanın qərbə, Avropaya konkret çoxlu sayda, çoxlu miqdarda qaz satması ilə bağlı bu da illüziya idi. Bilirsiniz? Mən hesab edirəm ki, Azərbaycan hakimiyyətinin bu beynəlxalq situasiyanın analizlərində iki konseptual səhvi var. Birinci konseptual səhv ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev özünü inandırıb ki, bu beynəlxalq aləmdə dəyər, belə deyək, prinsip adına bir şey yoxdur. Hamı maraqları üçün mübarizə aparır. O bunu özünə inandırıb doğrudan da. Çoxlu danışıb və nəhayət özünü də inandırıb ki, nə dəyər, nə demokratiya, nə insan hüquqları, hamı burada öz marağını güdür və insan haqları və demokratiyadan da demək öz maraqları üçün istifadə edirlər. Bunu təkrarlayıb və inanıb. Ona görə də indi o analizlərində də hesab edir ki, əsas iqtisadi maraqdır. O iqtisadi marağı mən təmin edirəm. Bu saat Avropanın böyük miqdarda qaza ehtiyacı var. Mən də ildə 11,8 milyard kub metr qaz satıram Avropaya. Bəsdir. Artıq burada nədən söhbət edə bilər ki, biz əlbəttə ki, Avropa Birliyi bizə göz yummalıdır. Onların iqtisadi marağını biz təmin edirik. İkincisi, konseptual səhv ondan ibarətdir ki, ümumiyyətlə, insanların çoxuna bu xasdır. Adamlar bir qayda olaraq arzularını, xəyallarını gerçəklik kimi təhlil edirlər. Və konkret Azərbaycan hakimiyyəti də qərbi olduğundan zəif qiymətləndirir. Rusiyanın olduğundan həmişə güclü qiymətləndirir. Baxın, Putin də eyni səhvi elədi. Putin nəyə ümid edirdi Ukraynaya hücum edəndə? Qərbi parçalayacaq. Güya ki, qərbi parçalayacaq. Amma alınmadı qərbi parçalamaq. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyətini bu ümidləri özünü doğrultmadı. Və bu mənada biz düşünə bilərik ki, Azərbaycan hakimiyyətinin ümidlərinin bundan sonra doğrulması düzgün olmayacaq. Çünki Avropa həmin Avropadır ki, 175 milyard kub metr qaz aldığı Rusiyadan prinsiplər naminə qaz almaqdan imtina edib. İndi Azərbaycanın 11 milyard kub metr qazı nə qədər böyük taliyyə yüklü məsələdir ki? Həm də indi Rusiyaya görə Avropa hər yerdə maye qazın demək tankerləri üçün limanlar qurub. Artıq istənilən vaxtı həmin o boru xətti ilə gələn qazdan istənilən ölkədən imtina edə bilər. Bunu artıq Azərbaycan hakimiyyəti dərk eləməlidir. Və biraz əvvəl dediyim o dəyərlər məsələsinə görə, əlbəttə ki, o ölkələr üçün dəyərlər var və onlar ümumi kollektiv qərbin paylaşdığı o dəyərləri hansısa alver məqsədi ilə, hansısa qaz, neft almaq, biraz pul qazanmaq məqsədi ilə tamamilə avtoritar rejimlərin ayaqlarının altına atmazlar. Atırlar bir yerə qədər. Amma harada ki, artıq o kollektiv qərb mövqe ifadə eləyir, o zaman deməli, onlar hamısı həmrəyliyə gəlirlər. Ona görə də hesab edirəm ki, bu ümidlər Azərbaycan hakimiyyətinin özünü doğrulda bilməzdi və Azərbaycan hakimiyyəti səhv bir xətt götürüb, bu konfrontasiya siyasəti davam eləsə, bundan əlbəttə ki, Azərbaycan xalqı və Azərbaycan hakimiyyəti uduzub çıxacaq. Dünyanın Azərbaycanla bu qarşıdurmada itirəcəyi çox təəssüf ki, böyük bir şey yoxdur. Burada itirəcək ilk növbədə xalqımız və əlbəttə sonda elə rejiminin özü ola bilər.